British Council və Böyük Britaniyanın Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə 4-cü Britaniya Kinosu Festivalı başlayıb. Bu il Britaniya Filmləri Baharı adı altında keçirilən tədbir çərçivəsində tamaşaçılar İngiliz kinosunun müxtəlif janrlarda çəkilmiş nümunələrini izləyə biləcəklər. Təqdim olunan filmlər arasında beynəlxalq festivalların laureatı olmuş məşhur ekran işləri də var. Bu festival Britaniya-Azərbaycan mədəniyyət əlaqələrinin daha da güclənməsi, ölkələrin bir-birini daha yaxından tanıması məqsədi daşıyır. Festivalda təqdim olunan filmlərin əsas amalı inklüzivlik müxtəlif insan qruplarını birləşdirməkdir. Festivalın məqsədi daha çox filmi geniş tamaşaçı auditoriyası üçün əlçatan etməkdir. Ümid edirəm, nümayiş olunan ekran işlərini bəyənəcəksiniz. Böyük Britaniyanın Azərbaycandakı səfiri Carol Croft çıxışında Azərbaycan prezidenti İlham Əliyevin İngiltərəyə səfərini xatırladaraq ölkələr arasında möhkəm iqtisadi əlaqələrin olduğunu qeyd edib. Bu əlaqələrin daha da genişləndiyini vurğulayan diplomat rəsmi London və Bakının mədəniyyət əlaqələrinə də böyük önəm verdiyini bildirib. Bunu artıq ənənəyə çevrilmiş film festivalı da sübut edir. Biz energetika sektoru ilə yanaşı digər sahələrdə də əməkdaşlıq edirik. Bu sahələrə mədəniyyət, təhsil, incəsənət və kino aiddir. Bunlar hamısı bizim ölkələrimizin sıx tərəfdaşlığının yaxşı nümunəsidir. Bakı tamaşaçılarına təqdim olunan filmlər ingilis dilində, amma rus yaxud Azərbaycan dilində subtitrlərlə nümayiş etdirilir. Britaniya filmləri baharı mayın 6-sına qədər davam edəcək. Bir neçə gün sonra, mayın 15-dən 17-sinə qədər isə British Council-ın təşkilatçılığı ilə 2 günlük seminar keçiriləcək. Seminar Azərbaycandakı mədəniyyət obyektlərinin daha inklüziv və hər kəs üçün əlçatan olmasına həsr olunacaq.